çox pis, mənfi. Amma təəccübləndiyimi qətiyyən təəccüblənmədik. Çünki Avropanın, xüsusilə də qərb paytaxtlarının Cənubi Qafqaza münasibətini, Ermənistana münasibətini, Azərbaycanın əldə etdikləri, etdiyi nəticələrə, yaratdığı reallıqlara münasibətini hamımız çox yaxşı bilirik və bu reallıqları dəyişmək istiqamətində, bu reallıqları dəyişərək bunun üzərindən özlərinin maraqlarını reallaşdırmaq istiqamətində hansı planların olduğunu da çox yaxşı bilirik. Ona görə də bu yanaşma bizi təəccübləndirmədi. Amma adına sülh fondu deyilən, təbii ki, mənim həmkarım da bilir, bu sülh fondu sülh prosesindən daha çox əməkdaşlıq etdikləri dövlətlərin müdafiə sisteminin gücləndirilməsi baxımından sülh fondu ilə bağlıdır. Amma bütün halda sülh fondunun belə bir militarist bir dövlətə, işğalçı dövlətə əldə edəcəyi silahı yalnız işğala, hücuma, müharibəyə sərf edəcəyi ilə bağlı heç bir şübhə doğurmayan bir dövlətə belə bir yardım ayırması təbii ki, Qərbin mahiyyətini bir daha açıb ortaya qoyur. Cənubi Qafqaz siyasətinin də mahiyyətini həmçinin. Digər tərəfdən, maraqlı bir məsələni mən bu yanaşma hələ bir neçə ay bundan öncə müzakirəyə çıxarılarkən də bu sualı qoydum və Avropalı həmkarlarımızdan da müzakirələrdə, müxtəlif platformalarda müzakirələr apardığımız Avropalı həmkarlarımdan da soruşmağa çalışdım, öyrənməyə çalışdım ki, müdafiə xarakterli bu yardımları edərkən siz Ermənistanı kimdən müdafiə etmək istəyirsiniz? Yəni, Ermənistan bugün hər hansı bir təhdid altındadırmı ki, siz Ermənistanı müdafiə etmək zərurəti duyursunuz? Axı, Ermənistana qarşı qonşu dövlətlər, xüsusilə də Azərbaycandan hər hansı bir təhdid mövcud deyil. Nəzərə alaq ki, hətta Azərbaycan 44 günlük vətən müharibəsində uğurlu hərbi əməliyyatların getdiyi dövrdə belə biz sərhədlərimizdən kənara bir qarış olsun irəli getməliyik. Baxmayaraq ki, kifayət qədər buna imkanlarımız vardı və bunun qarşısını ala biləcək heç bir qüvvə yox idi. Amma Azərbaycan dövləti, Azərbaycan ordusu və liderimiz cənab İlham Əliyevin yanaşması buydu ki, biz sərhədlərimiz daxilində separatizmi, terrorizmi, işğal faktını aradan qaldırırıq və bizim heç bir dövlətə qarşı ərazi iddiamız yoxdur. Bu, belə bir hadisə, belə bir hal olduğu halda siz, bax bu sualı bir daha təkrarlayıram, təbii ki, ritorik sualdır, təbii ki, hamımız üçün aydındır. Amma bir daha bu sualı səsləndirmək istəyirəm. Qərb, sənin sülh fondundan 10 milyon, kifayət qədər cüzi bir məbləğdir, kifayət qədər darmadağın edilmiş həm hərbi sursat baxımından, silah sursat baxımından, həm şəxsi heyət baxımından, həm psixoloji baxımından darmadağın edilmiş Ermənistan ordusunu ayağa qaldıracaq, dilçəldəcək, Azərbaycan ordusu qarşısında müqavimət səviyyəsinə gətirib çıxara biləcək maliyyənin heç bəlkə də mində biri deyil. 10 mində biri deyil. Yəni, kifayət qədər cüzi bir məbləğdir. Amma bu məbləği ayırmaqda sizin məqsədiniz nədir Ermənistan cəmiyyətinə? Bu suala özümün subyektiv cavabımı vermək istəyirəm və bununla da təbii ki, həmkarıma fikirlərimi ötürmək istəyirəm növbəni. Burada yanaşma bundan ibarətdir. Siz Ermənistan cəmiyyətində revanşist Zəfər Rüyanı qızışdırmaq istəyirsiniz. Siz Ermənistan cəmiyyətində yenə də nə zamansa, hansısa bir məhsul gündə, məhsul zamanda güclənərək, havadarlarınızın dəstəyi ilə, Avropadan, Qərbdən veriləcək köməklər vasitəsilə o məhsul zamanda Azərbaycan qarşısında müqavimət göstərmək və vaxtı ilə işğal etdiyiniz, Azərbaycanın işğaldan azad etdiyi torpaqlara qarşı yenidən işğal etmək, yenidən işğal siyasəti həyata keçirmək perspektivlərini insanların şuuruna o toxumu səpirsiniz. Sizin hədəfiniz bundan ibarətdir. Və bu yanaşmada sülhə aid bir hissəyə siz rast gəldinizmi mənim bu təhlilə? Təbii ki, yox. Təşəkkür edirəm. Qədir bəy,